Sumqayıt şəhər icra hakimiyyətinin, polis idarəsinin əməkdaşları tərəfindən şəhərdə fəaliyyət göstərən iri ticarət mərkəzlərində, gözəllik salonlarında, bərbərxanalarda, kafelərdə və digər ictimai yaşayış obyektlərində reydlər keçirilib. Reyd zamanı qapalı məkanlarda tibbi maskadan istifadənin vacibliyi vurğulanıb. Bildirilib ki, hər kəs qoyulan qaydalara ciddi şəkildə əməl etməlidir. Sumqayıt şəhərində karantin rejiminin qaydalarına əməl olunması ilə bağlı gündəlik olaraq reydlər təşkil olunur. Bunun üçün mobil qruplar yaradılıb. Qrupun üzvləri sakinlər arasında profilaktik söhbətlər aparır. Reydlər zamanı Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın tələb və tövsiyələrinə riayət edilməsinin vəziyyəti yoxlanılır. Mövcud çatışmazlıqlarla bağlı cavabdeh şəxslərə xəbərdarlıqlar edilir. İşçi heyətinin vaksin olub olmadıqları yoxlanılır. Hər kəs qoyulan tələb və qaydalara ciddi şəkildə riayət etsə, eyni zamanda vaksin olunsalar, tez bir zamanda koronavirus bəlasından yaxa qurtara bilərik. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.